Salam dəyərli izləyicilərimiz, yenə də Nizami Sport Arenada gəlmişim müsahibə almağa Bakılı balasından, Balaxanı kəndindən, event üzrə menedjer Həmid müəllimlə. Salam Həmid müəllim. Salam, hər vaxtınız xeyir olsun, xoş gördük. Necəsiniz, vəziyyətiniz necədir? Təşəkkür, siz necəsiniz? Çox sağ olun, yavaş-yavaş. Həmid müəllim, GLA-də öz fəaliyyətiniz haqqında nə deyə bilərsiniz? GLA-də bütün konsol oyunları üzrə keçirilən bütün turnirin təşkilatı işinə baxıram. Və turnir keçiriləndən sonra aralarında iştirakçılar arasında potensiallı bir oyunçu gördükdə mütləq şəkildə onu GLA komandasının üzvü olmağa, yəni GLA ailəsinin bir üzvü olmağa dəvət edirik. Və aralarından həqiqi potensialı olan bir oyunçuları yetişdiririk. Yəni işim sırf bundan ibarətdir. Həmid bəy, oyunçuların seçim prosesi necə gedir? Oyunçuları seçdiyimiz zaman ilk öncə oyunçunun təcrübəsinə baxırıq, oyun tərzlərinə fikir veririk, motivasiyasına, oyunda keçirdiyi vaxtına və ən əsaslı rəqiblərə hörmətlə yanaşmasına üstünlük veririk. Turnirlərə necə qatıla bilərik? Turnirlərə qatılmaq istəyən hər bir şəxs mütləq şəkildə ilk öncə bizim bütün sosial şəbəkələrimizə abunə olmalıdır və bacardıqları qədər arenamızın qonağı olub, burada keçirilən bütün tədbirlər, eventlər, çempionatlar haqqında məlumatlı olub və turnirlərə qatıla bilərlər. Sizcə güclü oyunçu necə olmalıdır? Güclü oyunçu ən azından hər gün 2-3 saat ərzində ən azı məşq eləməlidir özünün üstündə. Zəif tərəflərini mütləq şəkildə tapıb və onları gücləndirmək və heç vaxt ən əsası ruhdan düşməmək. Və son sualımız Həmid müəllim. İşə hansı avtobusdan gəlirsiniz? 18 nömrəli avtobusdan. Çox sağ olun, minnətdarım. Mən sizə təşəkkür edirəm.